Ötən gün ordumuzun mövqeləri atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Stat: Aprelin 3-ü saat 23:00-da Ermənistan silahlı qüvvələrinin bölmələri Dövlət sərhədinin Tovuzqala rayonunun Müsrüz kənd yaşayış məntəqəsində yerləşən mövqelərindən Azərbaycan ordusunun Tovuz rayonunun Ağdam yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atəşə tutub. Bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Ordumuzun sıralarında şəxsi heyət və texnika baxımından itki yoxdur. Statın sonu.